Əgər birinci dərəcəli qohumlarında prostat xəstəliyi olubdursa, bu pasientlər 45 yaşından sonra mütləq uroloqa müraciət etməlidirlər. Əgər belə bir hal olmayıbdursa, 50 yaşından etibarən Avropa Uroloji Cəmiyyətinin tövsiyələrinə əsasən 50 yaşından etibarən bütün kişilər mütləq prostat müayinəsindən keçməlidir. Prostat müayinəsi bir həkimlə söhbət ilə başlayır. Həkim xəstənin şikayətlərini dinləyir və buna əlavə olaraq bir qan analizi, prostat spesifik antigen dediyimiz qan analizi və ultrasəs müayinəsi vasitəsilə prostatın həcmi ölçülür. Əsas müayinənin şərtlərindən biri də prostatın digital müayinəsidir, prostatın barmaqla müayinəsidir. Vaxtında həkimə müraciət etməklə bir prostat müayinəsi ilə daha ciddi xəstəliklərinin qarşısını almaq mümkündür.